Müğənnə Aslan Hüseynov bir neçə saat əvvəl avtomobil qəzasında vəfat edib. Məlumata görə sənətçinin nəşi Gəncəyə aparılır. Aslan Hüseynov Gəncədə anasının yanında dəfn ediləcək. Qeyd edək ki, 55 yaşlı müğənninin iki övladı var idi. Sənətçinin BMW markalı maşını ilə Bakı-Qazax yolunun 60-cı kilometrliyində qarşıda hərəkət edən KAMAZ markalı yük avtomobili ilə toqquşub. Nəticədə Aslan Hüseynov vəfat edib. Allah rəhmət eləsin. Mərhum sənətçinin sonuncu qonaq olduğu veriliş İlgizlə İzlə proqramı olub. Aparıcı İlgizin verilişində qonaq olan Aslan bu sözləri deyib. Dəfn elədik anamı. Gəncədə özü istəyən kimi İmamzadədə dəfn elədik. Həyatdır da Allah bütün analara rəhmət eləsin. Dirilərə can sağlığı arzu edirəm deyən Aslan özü bugün qəzada dünyasını dəyişdi. Müğənnə Aslan Hüseynovun ölümü ilə nəticələnən yol qəzası Bakı-Qazax yolunun 60-cı kilometrliyində baş verib. Bu barədə Baş Dövlət Yol Polis İdarəsinin sözcüsü polis polkovnik leytinantı Namidan Priyev məlumat verib. Onun sözlərinə görə bugün səhər saatlarında BMW markalı 99HZ789 nömrə nişanlı avtomobil hərəkətdə olarkən KAMAZ markalı avtomobilə çırpılıb. Müğənnə hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.